Bu videonu paylaşmazdan qabaq bir haşiyə çıxım. Hardasa 17-18 il əvvəl Moskvada yaşayan yaxın bir adamla söhbət edərkən mənə bildirdi ki, oralarda 8-9 sinif şagirdlərinə gülməli görünər ki, gedib hazır kompüter alıb evə gətirsinlər. Təbii ki, söhbət personal kompüterdən gedibdi. Uşaqlar gedib kompüterin lazım olan ayrı-ayrı qurğularını, ana lövhədir, prosesordur, RAM-dır, qida blokudur, digər qurğuları alıb gətirir evdə özləri yığırlar. O vaxt fikirləşdim ki, bizim uşaqlar nə qədər geri qalırlar və qərara gəldim ki, bundan sonra dərslərin praktik keçin. Və bu tələbələr görürlər ki, əslində kompüterin kompüter olması üçün cəmi 8-9 parçanı alıb birləşdirmək lazımdır. Kompüterlərin yığılmasından ibarət olsa, yəni biz kompüter nə görürük? Kompüter qurğularısız qurğular sonrasında yerləşdirmişik. Biz bu qurğuları bir-birinə birləşdirib, кейsə yerləşdirib, sistem blokuna yerləşdirib və onu kompüter səhvli vəziyyətinə gətirəcək, kompüter işlə vəziyyətinə gətirəcək. Elvinlə Yusif bu işdə bir-birinə kömək edib, kompüter yığacaqlar bugün. Başlayın. İlk növbədə kompüterin əsas hissəsi olan və elektron bazalarını özünə cəmləyən ana platdan başlayırıq. Ana lövhənin üzərində mikroprosesor var. Mikroprosesorun üzərində kuller yerləşir, sərinkeşlik, mikroprosesor soyutmasından gedir. Yerləşdirdik artıq. İndi isə qida blokunu yerləşdiririk. Yəni sabit cərəyan enerjisi ilə kompüterin digər elektron hissələrini, periferiya qurğularını qidalandıran qurğu. Növbəti isə hard disk, daşına bilən yaddaş və əməliyyat sistemini özündə saxlayan yaddaş qurğusu. Növbəti isə disk oxuyucu DVD-ROM qurğusunu daxil edir. Ümumi sistem blokunun soyutma sistemi. Yəni sistem blokunun içərisindəki ümumi elektron elementlərdən ayrılan istiliyi sistem blokundan xaric edir. Növbəti hissə isə ana platanın üzərində DDR2 standartda yaddaş slotuna taxılır. Müvəqqəti demək əməliyyat yaddaşıdır, enerjidən asılıdır. Və qurğularımızın enerji, yəni qida kabellərini taxacağıq və həmçinin hard diskin SATA kabelini yerinə taxacağıq. Kullerinin işləkəri. Prosesorun qidalandırıcı konnektor. Və qabaq panelin demək səs dinamikləri və naushnikin, həmçinin USB portun kabellərini biz burada USB 1 yazılan porta yuvaya daxil edilir.
Bu disk qavoğunun. Tələsmə. SATA kabel. Tələsmə. Başla. Demək, yandırıb söndürmə power düyməsini, həmçinin power düyməsinin indikator işığı, yəni komp işə salınan zaman onun indikator işığı yanır və həmçinin proses hard diskdə hər hansı bir proses və ya yüklənmə getdiyi halda onun da özünün qırmızı işıq indikatoru olur. Onları qoşuruq. Və hər birinin ana platanın üzərində gördüyünüz kimi bu kabellərin üzərində də adları yazılıb ki, onun yerini hasat müəyyən eləmək olur. Yok, burada koyalım. Deməli, kompüterimiz artıq hazırdır, yığırıq. Kompüter artıq açılır. Əslində kompüterin hazırlanması çox da çətin proses deyil. Sadəcə bu arızaları bilmək lazımdır və lazım olan qurğuları əldə etdikdən sonra kompüteri yığmaq bir neçə